21 iyun çərşənbə saatlar 10 tamamı göstərir. Salam Bakudasız. Sabahınız xeyir, gününüz uğurlu olsun. Əziz tamaşaçılar, mən İslam Qədirli. Dünya və ölkə gündəmindən danışacağıq. Təxminən bu yarım saat ərzində ən yeni, ən son informasiyalarda məndən eşidəcəksiniz. Gözünüz və diqqətiniz bizdə olsun ki, ən yeni xəbərləri qaçırmayasınız. Əziz tamaşaçılar, gəlin başlayaq ölkənin siyasi gündəmindən, ardınca isə dünya gündəminə keçid eləyəcəyik. Rusiya-Ukrayna məsələsində nə yeniliklər var? Ətraflı müzakirəmiz və ətraflı məlumatlarımız olacaq. Başlayırıq. Böyük Britaniya və Azərbaycan qlobal təhlükələrə qarşı birgə mübarizə aparır. Bunu Böyük Britaniyanın Avropa regionu üzrə dövlət naziri Leo Doherty Twitter hesabında yazıb. Azərbaycanla Böyük Britaniya arasında 5-ci strateji dialoga ev sahibliyi etdiyimizə görə çox şadıq. Biz Xarici İşlər Naziri Ceyhun Bayramovla Böyük Britaniya-Azərbaycan tərəfdaşlığını müzakirə etdik. Mən təhlükəsizlik, ticarət və mədəniyyət sahələrində daha çox əməkdaşlığa ümid edirəm, deyə İngiltərəli nazir bildirib, əziz tamaşaçılar. Əziz tamaşaçılar, Ermənistan Başnaziri Nikol Paşinyanın 44 günlük müharibə ilə bağlı yeni etirafları var. Bu məsələ ilə bağlı dindirilib və çox maraqlı açıqlamaları var. Gəlin, baxaq, nəzər salaq, deyir. Şuşanın itirilməsi 2020-ci il 10 noyabr bəyanatının imzalanmasının əsas səbəblərindən biri oldu. Bunu Ermənistanın Başnaziri Nikol Paşinyan parlamentin 44 günlük müharibənin araşdırılması üzrə komissiyasının iclasında bildirib. O, üç tərəfli bəyanatı imzalamasından danışıb. Mən üç tərəfli bəyanatı niyə məhz noyabrın 9-unda imzaladım? Əlbəttə, burada dönüş nöqtəsi Şuşanın Azərbaycanın nəzarətinə keçməsi idi. Çünki şəhərin təkcə simvolik deyil, həm də strateji əhmiyyəti var idi, deyən Paşinyan, Azərbaycan ordusunun Şuşanı azad etməsi ilə Xankəndinin zərbə altında qala biləcəyini xatırladıb. Həmçinin Xocavəndə də təzyiqlər artacaqdı. Ən əsası isə 25 minə yaxın əskər mühasirədə qala bilərdi, deyə Başnazir bildirib. Qeyd edib ki, noyabrın 9-unda müharibəni dayandırmaq üçün 5-ci cəhd edilib. Paşinyanın sözlərinə görə, 1-ci cəhdi oktyabrın 7-sində Rusiya Prezidenti Vladimir Putinin ad günündə eləyib. Şuşanı saxlamağa cəhd etdiklərini, lakin bunun mümkün olmadığını deyib. Ermənistanın Başnazirinin sözlərinə görə, oktyabrın 19-unda Rusiya Prezidenti Vladimir Putin ona Azərbaycan tərəfinin yeni tələbi. Onların hesablamalarına görə 90% azərbaycanlı olan şəhərin əhalisinin geri qaytarılmasına zəmanət verilməsi barədə məlumat verib. Noyabrın 9-unda səhər sənədi imzalayanda məlum oldu ki, Azərbaycan imzalamayıb və yeni şərtlər irəli sürüb, deyən Paşinyan qeyd edib ki, rəsmi Bakı Qazax rayonunun erməni işğalında olan Azərbaycan kəndlərinin qaytarılmasını tələb eləyib. Bu tələbi Paşinyana Rusiya prezidenti çatdırıb. Hələ ki, davam edir. Deməli, bundan sonra deyir ki, 44 günlük müharibə zamanı Rusiya prezidenti Vladimir Putin'dən 60 dəfə telefonda danışmışam. Bu etirafı da yenə də qeyd elədiyim kimi, Ermənistanın Başnaziri Nikol Paşinyan məhz 44 günlük müharibə ilə bağlı Ermənistanda yaradılmış komissiyanın iclasında deyib. O, təkcə noyabrın 8-9-unda Putinə 20 dəfə telefon zəngi etdiyini qeyd eləyib. Onu da deyim, sözü gedən iclasda Ermənistan parlamentin müxalifət fraksiyası iştirak etməyib, əziz tamaşaçılar. Müxalif deputatlar hakim partiyanın nümayəndələrindən ibarət komissiyanın araşdırmaları şəffaf şəkildə aparacaqlarına inanmadıqlarını bildirdikləri üçün sözü gedən iclasda iştirak etməməyi üstün tutublar. Belə. İndi isə, əziz tamaşaçılar, bu istiqamətdə olan və bu istiqamətdə, yəni xüsusən də 44 günlük vətən müharibəsindən sonra baş verənlərlə bağlı bir məqamlara toxunacaq sizlə. Paşinyan bu açıqlamalarına Azərbaycan Xarici İşlər Nazirliyindən cavab təbii ki gecikməyib. İyunun 20-sində Nikol Paşinyan Ermənistan parlamentində çıxışında 44 günlük müharibə zamanı və ümumilikdə işğal dövründə aparılan bir sıra danışıqları təhrif eləyib. Azərbaycanın Xarici İşlər Nazirliyindən bildirilib ki, baş nazir bununla da bir daha göstərib ki, Ermənistan çağırışlara baxmayaraq ərazilərimizi danışıqlar yolu ilə işğaldan azad etməkdən imtina eləyir. Paşinyanın müharibə zamanı hər bir danışıqdan və humanitar atəşkəsdən dərhal sonra Azərbaycan şəhərlərini raket atəşinə tutmasını və mülki əhalini qətlə yetirməsini danması Ermənistan tərəfinin faktları necə təhrif etdiyini bir daha nümayiş etdirir. Azərbaycanın güya 2011-ci ildən silahlanmanı və təxribatları artırmaqla vəziyyəti gərginləşdirdiyi barədə Ermənistanın baş nazirinin iddialarına gəldikdə qeyd edeyim ki, Azərbaycan əraziləri işğal olunan andan etibarən BMT Təhlükəsizlik Şurasının və bir sıra digər beynəlxalq təşkilatların
qərar və qətnamələri əsasında danışıqlar yolu ilə ərazilərin geri qaytarılmasını səy göstərib. Bütün bunlara baxmayaraq, Paşinyan tərəfindən şəxsən 2018-19-cu illərdə nümayiş etdirilən təhrikçi ritorikada daxil olmaqla uzun illər ərzində Ermənistan tərəfindən törədilən təcavüz aktının və təxribatların sülhə töhfə vermədiyi, 2020-ci ildə müharibə ilə nəticələndiyi hər kəsə məlumdur. Xarici İşlər Nazirliyindən o da bildirilir ki, Ermənistan tərəfinin tarixi səhvlərindən dərs çıxarması və post-münaqişə dövründə sülh prosesinin uğurla nəticələnməsi işinə maneçilik törətmək səylərindən əl çəkməsi zəruridir. İndi, müharibədən sonra nələr baş verir? Əziz tamaşaçılar, vətən müharibəsi nəticəsində Azərbaycanın torpaqlarını azad etməsi ilə paralel olaraq, Ermənistanın kapitulyasiya aktına imza atması sülh və etimad quruculuğunu post-müharibə dövrünün ən aktual məsələlərindən birinə çevirdi. Lakin istər Ermənistan hakimiyyəti, istərsə də Qarabağdakı qanunsuz silahlı qruplaşmalar ölkəmizin sülh əlini tutmaq əvəzinə qeyri-adekvat mövqə sərgiləyib, hələ də silsilə təxribatlara imza atırlar. Ən təəssüf edici məqam isə ermənilərin bu prosesə yetkinlik yaşına çatmayanları da cəlb etməsidir. Onlar yeniyetmələri və az yaşlıları müharibə cinayətlərinə hazırlamaqla hələ də mənfur niyyətlərindən əl çəkmədiklərini nümayiş etdirirlər. Baxaq. Ermənistan hakimiyyəti eyni qeyri-qanuni, eyni cinayətkar əməllərə yol verərək orduya yeniyetmələrin, orduya uşaqların cəlb olunmasına istiqamətində addımlar atır və hər hansı bir təxribat törədildikdən sonra Azərbaycan ordusunun adekvat reaksiyası cavabı zamanı öldürülə biləcək, qətl edilə biləcək həmin şəxsləri Azərbaycanın dinc sakinlərə, mülkü şəxslərə qarşı, uşaqlara qarşı hərbi cinayəti kimi təqdim etməyə çalışacaqlar və mən hesab edirəm ki, bu mövcud erməni siyasi hərbi elitasının mahiyyətinə tamamilə uyğundur. Bizim hər birimizə təbii ki, məlumdur, ermənilərin hərbi əməliyyatlara uşaqları cəlb etməsi ilk hal deyil. Bu cür hadisələr 1-ci Qarabağ müharibəsi dövründə də qeydə alınmışdı. Halbuki bu, hər şeydən əvvəl dinc erməni sakinləri ölümə göndərmək deməkdir. Üstəlik, mənfur qonşularımız bununla beynəlxalq qanunları, uşaq hüquqları ilə bağlı konvensiyaları kobud şəkildə pozur. Baxaq. Azərbaycanla sülh danışıqlarından, sülh prosesindən yayınmaq üçün bütün vasitələrdən, bütün alətlərdən istifadə etməyə çalışan Ermənistan indi də yenidən belə bir metoddan istifadə etməklə müzakirə gündəliyinə, sülh gündəliyinə yeni elementlər daxil etmək və beləliklə sülh razılaşması istiqamətində Ermənistana edilən təzyiqlərin, müxtəlif platformalar çərçivəsində edilən təzyiqlərin müəyyən qədər sığortalamağa, müəyyən qədər qarşısını almağa çalışır. Amma hesab edirəm ki, belə cinayətkar əməllərlə, belə qanuna zidd davranışlarla heç bir ciddi nəticələrə nail olmaq mümkün deyil. Təəssüf ki, bugün ermənilər tərəfindən uşaqların da alət edilməklə həyata keçirilən terror aktları IŞİD, PKK, YPG kimi terror təşkilatlarının fəaliyyətlərindən heç də fərqlənmir. Lakin VOMA, POGA və digər erməni silahlı qrupları tərəfindən Qarabağ ərazilərində icra edilən qanunsuz hərbi fəaliyyətlərə dünya ictimaiyyəti və beynəlxalq təşkilatlar hələ də susur. Halbuki, rəsmi Bakı dəfələrlə Birləşmiş Millətlər Təşkilatı başda olmaqla digər müvafiq beynəlxalq təşkilatlara bununla bağlı çağırışlar edib və etməyə də davam edir. Həqiqət, hər nə qədər ona kör yanaşılsa da öz həqiqətliyini itirmir təbii ki. Belə əziz tamaşaçılar, baş separatçı Arek Artunyansa İrəvana çağırılacaq. Bu barədə 44 günlük müharibənin nəticələrini araşdıran Təhqiqat Komissiyasının sədri Andranik Qoçaryan jurnalistlərlə görüşündə məlumat verib. Bildirib ki, yaxın vaxtlarda istintaq komissiyasına Arek Artunyanı dəvət etmək niyyətindədirlər. Maraqlıdır, Qoçaryan Arayıqı hansı vasitə ilə İrəvana gətirmək niyyətindədir? Azərbaycan Laçında buraxılış məntəqəsi qurduqdan sonra separatçılar tamamilə təcrid olunublar. Onlar Xankəndini tərk eləyə bilmirlər. Ona görə də Qoçaryanın nə deməsindən asılı olmayaraq Arayıqın İrəvana getməsi mümkünsüz görünür. O, Xankəndini bir şərtlə tərk eləyə bilər. İlham Əliyevin elan etdiyi amnistiyaya düşsün.
ondan sonra gedə bilər. Amma bir daha qayıtmamaq şərti ilə. Bax belə, belə bir açıqlamaydı olduğu kimi də nəzərinizə çatdırmış olduq əziz tamaşaçılar. Əziz tamaşaçılar, Ermənistanın işğalı altında qalan Kərki kəndi ilə Naxçıvan arasında yerləşən Araz deyəndə metallurgiya zavodu inşa edən Ermənistan ötən gün saat 13:00-da zavod ərazisində Birləşmiş Ştatlar bayrağını qaldırıb bu barədə erməni mediası məlumat yayıb. Qeyd edim ki, metallurgiya zavodu Birləşmiş Ştatlarda fəaliyyət göstərən sahibi Hindistan əsilli Bobby Kang olan CS Global Investments və Ermənistan vətəndaşı Grigor Tergazaryanın Virtual Funding şirkətinin investisiyası hesabına inşa edilir. Belə bir zavodun araz deyəndə inşa edilmə planı Kərki kəndinin hərbi yolla azad edilməsi perspektivinin önünü kəsməyə hesablanıb. Çünki Birləşmiş Ştatlar öz şirkətlərinin investisiya qoyduğu ərazilərdə hərbi gərginliyin olmasının əleyhinə çıxır. İrəvan da məhz Birləşmiş Ştatlar investisiyasını araz deyəni getirməklə Azərbaycanın Kərki ilə bağlı mümkün planlarının önünü kəsməyi düşünür. Hələ ki, planlar bu istiqamətdə görünür, əziz tamaşaçılar. Təbii ki, biz hadisələrin davamında reallıqları görməyə davam edəcəyik. Bir digər tərəfdən isə Belarus prezidenti Aleksandr Lukaşenko KTMT-dən dəstək istəyən Ermənistana haqq qazandıran bir açıqlama verib. İyunun 20-sində KTMT-yə üzv ölkələrin xarici işlər nazirləri ilə görüşdə iştirak edən Belarus başçısı sözü gedən qurumun fəaliyyətinə dair haqlı narazılıqların olduğunu deyib. Qırğızıstan çoxdan da Tacikistanla münaqişənin həlli üçün yardım istəyir. Ermənistan haqlı iddialar irəli sürür. Əgər biz bu problemləri vaxtında həll etməsək, KTMT ölkələri həmişə bir-birini günahlandıracaqlar. KTMT ölkələrinin problemlərinin dərinliyinə getmək lazımdır. Lukaşenko sözlərinə belə davam edib. Azərbaycan və Ermənistanın ən çətin probleminə diqqət yetirsək, niyə ən çətin? Çünki həm orada Azərbaycanda yaxın, əziz insanlarımız, həm də digər tərəfdə Ermənistanda bir dövlətdə yaşamışıq. Deməli, birtəhər işə qarışmalıyıq, məsələnin həlli üçün. Göründüyü kimi, Ermənistanda daha çox Azərbaycanın dostu kimi təqdim edilən Lukaşenko bu dəfə İrəvanın mövqeyinə haqq qazandırır. Xatırladım ki, Ermənistanın KTMT-dən narazılığı Azərbaycana qarşı müharibədə təşkilatın ona istədiyi dəstəyi göstərməməsi ilə bağlıydı. Bu dəfə də Lukaşenko Ermənistana haqq qazandırdı. İndi dünya gündəmindən danışaq, Belarusla da bağlı digər xəbərlər olsa məlumatımız olacaq. Ən əsası Rusiya-Ukrayna məsələsinə toxunuluq bildiyiniz kimi, çünki dünyanın gündəmini əhatə edir və ümumiyyətlə, ötən gün Ukrayna və Qərb kütləvi informasiya vasitələri Ukrayna ordusunun baş komandanı Valeri Zaluzhnının öz hərbi komandirləri ilə keçirdiyi yeni iclasın video görüntülərini yayımladı. Həmin görüntüləri şəxsən Zaluzhnının özü paylaşıb və şərhində əməliyyat plana uyğun olaraq davam edir yazıb. Videoda Zaluzhny komandirlərlə xəritə üzərində əks-hücum əməliyyatının detallarını müzakirə edir. Bundan da Kremlin təbliğat maşınından və şəxsən Putinin də qoşulduğu Zaluzhny ağır yaralıdır, xaricdə müalicə olunur kimi fake kampaniyası iflasa uğramış olur. İzləyək. Bəli, Rusiya tərəfinin yaydığı Zaluzhny ağır yaralıdır, xaricdə müalicə olur yalanı. Bax, bu cür ifşa oldu. Təbii ki, Kremlin bir çox belə dezinformasiyası olur. Məsələn, ötən gün Kremlin daha bir yalanı. Ukrayna hərbi kəşfiyyatının başçısı General Kiril Budanovun öldüyü barədə xəbərlər də ifşa olundu. Hansı ki, Rusiyanın RIA Novosti dövlət agentliyi belə Budanovun güya Ukrayna hərbi kəşfiyyatının binasına endirilən raket zərbəsi nəticəsində öldüyü barədə məlumat yaymışdı. Bütün bunlara ötən gün şəxsən Budanovun özü Ukraynanın Kiev Post nəşrinə açıqlamasında cavab verərək Kreml təbliğatçılarını ələ salıb. İndi Ukraynada xüsusi ölümsüz komandanlar dəstəsi yaradılır. Ona görə də Rusiyalıların və onların təbliğatçılarının əsəb və isterika şəraitində hələ çox işləri olacaq. Ölümsüzlər dəstəsi gecə yarısı Ukraynanı işğal etmək istəyən Rusiya ordusuna və qüvvələrinə, onların yuxusuna
girəcək və onları vahiməyə salacaq. Beləliklə, Rusiya təbliğat maşınının Ukrayna hərbi siyasi rəhbərliyi ilə bağlı növbəti yalan kampaniyası beləliklə biabırçılıqla iflasa uğradı. Bu kampaniyada şəxsən Putinin özünün iştirakı isə Rusiya başçısının Ukraynada baş verənlərdən nə dərəcədə məlumatlı olduğunu belə desək göstərmiş oldu. Yəqin ki, özünə də bu informasiyalar gəlir və özü də buna inanaraq təbii ki, bu məlumatları yayır. Hansı ki, Qərb mediası da tez-tez Putinin məhz informasiya blokadasında olduğunu vurğuluyurdu. Bu əslində uzun müddətdir gedən bir prosesdir, amma bu qədər müddət ərzində Putinin bu prosesdə bir dəyişiklik etməməsi, özlüyündə edə bilməməsi yaxud Rusiyadakı daxili proseslərin bir qədər qarışıq olduğunu göstərir. Təbii ki, indi Rusiya məsələsinə də biz toxunacağıq, elə Rusiyanın öz daxili məsələlərindən də danışacağıq. Ümumiyyətlə, Rusiya Zaporojye Atom Elektrik Stansiyasını minalayıb. Bununla bağlı da xəbərlər var. RBK Ukraynanın yaydığı məlumata görə bunu Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kiril Budanov deyib. Bildirib ki, xüsusilə atom elektrik stansiyasının soyuducusu minalanıb. Əgər onu sıradan çıxarsalar, bu ciddi problemlərlə nəticələnə bilər, deyə Budanov qeyd edib. Qeyd edeyim ki, Rusiya ordusu Zaporojye Atom Elektrik Stansiyasını 2022-ci ilin yazında işğal edib. Obyekt Rusiyanın Rosatom şirkəti tərəfindən idarə olunur. Xatırladım ki, Ukrayna Prezident Ofisinin müşaviri Mikhail Podolyak daha əvvəl söyləmişdi ki, Rusiya Zaporojye Atom Elektrik Stansiyasını vura bilər, indi isə məhz həmin o atom elektrik stansiyasının minalanması ilə bağlı xəbərlər yayılır ki, əgər bu xəbərlər də həqiqətə uyğundursa, bu təbii ki, bütün region üçün, bəlkə də dünya üçün çox böyük bir təhlükə ərz edən məsələdir, nəzərə alınmalıdır. İndi Ukraynada baş verən sonuncu hadisələrə əziz tamaşaçılar, əməkdaşımız Mübariz Aslanovdan eşidirik. Mübariz, sabahınız xeyirli olsun. Hansı şəhərdəsiz? Buyurun, eşidirik sizi. Sabahınız xeyirli olsun. İslam Ukraynada paytaxt Kiyevdəyəm yenə. Ötən gecə yenidən Kiyev səmasına qonşu Sumi, Çernigov və Jitomir vilayətlərə daxil olmaqla demək olar ki, Ukraynanın əksər vilayətlərinə İran istehsalı olan dronlarla kütləvi hücum təşkil olundu. 35 dron hücumu təşkil olundu ki, onlardan 32-sinin qarşısı Ukrayna hava hücumundan müdafiə sistemi tərəfindən alındığı bildirilir. Eyni zamanda həmən vilayətlərə ümumiyyətlə bütün Ukraynanın istər cəhvə bölgəsində olan, istər cəhvədən arxada olan vilayətlərinə Rusiya ordusu tərəfindən raket hücumları təşkil olundu. Bu raketlərin əksəriyyətinin qarşısı Ukrayna hava hücumundan müdafiə sistemi tərəfindən alındığı bildirilsə də partlayışlarla nəticələnən olanlar da olduğu bildirilir. Ümumilikdə vəziyyət demək olar ki, hava hücumu ilə Ukraynanın bütün bölgələrində cəhvə bölgəsində isə Donetsk vilayətində, Kherson vilayətində, əsasən də Zaporojye vilayətində olduqca gərgindir. Az öncə siz də qeyd etdiyiniz kimi Zaporojye bölgəsində Ukrayna silahlı qüvvələri artıq neçənci ayda ilin əvvəlindən demək olar ki, cəhd edirlər Zaporojye elektrik stansiyasını azad etsinlər oradan. Lakin bu Rusiya silahlı qüvvələri Rusiya da apardığı minalanma səbəbindən təhlükəli olduğu üçün axıra qədər cəhd edə bilmirlər. Risk edə bilmirlər. Bunun əvəzində isə Vasilyevka Melitopol istiqamətində Ukrayna ordusu irəliləməyə cəhd edir. Artıq ən günə sizə qeyd etdim, 8 yaşayış məntəqəsi, ondan sonra isə təxminən 5 kilometrə qədər cəhvə boyu Ukrayna ordusu irəliləsə də Ukrayna ordusu tərəfindən də itkilər verilib. Bu, kifayət qədər itkilər səbəbinə başa gəlir. Digər Donetsk vilayəti istiqamətində, çox təəssüf ki, Donetsk vilayəti istiqamətində informasiya məhdudiyyəti bir qədər yaradılıb son vaxtlar əsasən Ukrayna tərəfindən. Amma hərbçilərdən əldə etdiyim məlumata görə Ukrayna ordusu o istiqamətdə də əsasən Avdiyevka, Çasavoyya və Baxmut istiqamətində irəliləməyə cəhd edir. Baxmutun ümumiyyətlə Ukrayna ordusu yenidən mühasirəyə almağa cəhd edir. Hələ ki, bununla bağlı cəhdin hansı nəticə ilə, nəticələnməsi ilə bağlı bir məlumat əldə edə bilməmişik. Gələn məlumatdan Donetsk vilayətindən ondan ibarət ki, oradakı Taritsk şəhərində, hansı ki bir şəhərdə Donetsk vilayətində ən çox Azərbaycanlıların yaşadığı şəhərdir, Taritsk şəhəri. Demək olar ki, ikinci Baxmut sinarisi yaşanmağa başlayıb. Yəni, Ukrayna ordusu, üzr istəyirəm, Rusiya ordusu oranı tutmağa cəhd etsə də, işğal etməyə cəhd etsə də, çox ciddi müqavimətlə rastlaşıb və nəticədə oranı yaxın və uzaq mənzilli raket atışına məruz qoyub. Hətta vəziyyət orada o qədər gərgindir ki, oradakı şəhərin özünə artıq polis idarəsinin, digər Ukraynanın dövlət qurumlarının bölmələrini oradan çıxarıblar, kənara çıxarıblar ki, bu da deməkdir ki, artıq şəhər küçə döyüşlərinə çevrilir. Hansı ki, təxminən bir ilə qədər bu Baxmutda baş verdi. Hazırda vəziyyət bu gərginlik üzrə davam edir, İslam. Mübariz, Kaxovkada vəziyyət nə yerdədir?
Kakhovka elektrik stansiyası, Kakhovka kendi bildiğiniz gibi işgal altındadır, Dnepr'in sol sahilinde, Rusya'nın nezaretindedir. Ümumiyyətlə Kakhovka elektrik stansiyasının patlaması nəticəsində Dnepr'in sağ ve sol sahilinde, Kherson vilayetinde daşqınlarla bağlı gerginlik, humanitar fəlakət olarak devam edir. Bunu biz əvvəlcə də proqnozlaşdırmışdır İslam. Suyun səviyyəsi getdikcə yenməsinə baxmayaraq, amma orada çox ciddi infeksiyon problemlər yaranır, xəstəliklər yaranır. Hətta vəziyyət o yerə çatıb ki, Dnepr çayı vasitəsilə Qara dənizə tökülən, bilirsiniz ki, Dnepr çayı Qara dənizə axır. Artıq oradan axaraq Odessa sahillərində Khersondakı əhalinin, insanların əşyaları, mebel əşyaları, hətta ölən itləri, ev heyvanları Qara dəniz sahilində, Odessa istiqamətində sahilə çıxır. Və orada çox ciddi üfunətlər yaradır, infeksiyon, böhran yaradır. Bu tək, yəni demək istəyirəm ki, Dnepr çayının Kherson sahillərində yox, hətta Kırımda, hansı ki işğal altında da hazırda, hətta Odessa sahilində də bu böhran davam edir. Hesablayırlar ki, gəl dünya, ötən gün Ukrayna Ali Radasının deputatları da çox böyük həyəcanla çağırış etdilər ki, əgər dünya, qərb, çox təəssüf ki, bildirirlər ki, buna çox ciddi kömək eləmirlər, humanitar dəstək eləmirlər, informasiya axınında elan etdikləri dəstəyin İslam 50% gəlib çatmır bura. Əgər lazımi dəstək göstərməsələr, üzü yaya doğru Ukraynanın cənub və cənub şərqində çox ciddi epidemioloji və Aydındır. Təşəkkür edirik bu informasiyaları üçün Mübariz. İnternet bağlantısında problem olduğuna görə müəyyən qədər kəsildi, amma çox əhəmiyyətli informasiyaları aldıq. Kakhovka su elektrik stansiyasının partlanması məsələsini bilirik. Bəli, davamını buyurun, eşidək Mübarizdən. İnternet bağlantısını bərpa etdik. Buyurun. İstəyirəm tamaşaçılardan bu internet, Ukraynada böhran yaranır. Bu ötən gecə olan raket hücumlarından, dron hücumlarına əlaqədar olaraq Kakhovka elektrik stansiyasının patlaması nəticəsində böhran, humanitar böhran dediyim kimi infeksiyon və epidemioloji, ağır epidemioloji və infeksiyon nəticələrə aparıb çıxarır. Bunu artıq ötən gün Ukrayna Ali Radasının deputatları da çox ciddi həyəcanla dünyaya çağırış etdilər. Onlar bildirdilər ki, qərb, ümumiyyətlə dünya elan etdikləri yardımın, köməyin, demək axıra kimi etməlidirlər. Yəni bu yalnız sözdə qalmamalıdır. Çünki həmən Ukraynanın cənub və şərqində bu daşqınlar nəticəsində suyun səviyyəsi endikdən sonra yaranan o epidemioloji çirklənmə böhranı, çirklənməni orada qısa müddətdə təmizləmək lazımdır. Yox, əgər təmizlənməyəcəksə, orada insanlara yardımlar göstərilməyəcəksə, humanitar yardım vaxtında çatmayacaqsa, orada kütləvi insan qırğını ola bilər. Bu epidemioloji və infeksiyon böhrandan baş verə bilər bu qırğınlar. Yeri gəlmişkən, mən onu da qeyd etmək istəyirəm ki, hazırda orada müharibə və müharibə ilə yanaşı, bu daşqının nəticələri ilə bağlı insanlar olduqca humanitar fəlakətlə üzləşirlər və bizim həm yerlərimiz, Ukraynada yaşayan azərbaycanlılar demək olar ki, hər gün ora axınla humanitar yardım çatdırırlar. Ümumiyyətlə azərbaycanlılar müharibənin burada yaşayan əsasən sadə azərbaycanlılar müharibənin ilk günündən olduğu kimi Kherson fəlakətində də humanitar yardımlara çox aktivdirlər. Kakhovkadan əlavə ümumiyyətlə Ukraynada ayrı-ayrı yerlərdə insanların sosial, kommunal təminatları nə yerdədir? Sosial kommunal təminatlar əgər qışla müqayisə etsək, elektrik enerjisinin kəsilməsi artıq qeydə alınmır. Bu da ondan irəli gəlir ki, məntiqi olaraq Rusiya əgər qış aylarında istilik stansiyalarına və elektrik stansiyalarına hədəf götürmüşsə, artıq yay aylarına başqa stansiyalara hədəf götürür. Başqa məntəqələr hədəf götürür, vurmur. Bu, işığın, suyun təminatında problem yoxdur. Lakin qiymətlərin artımında problem var ki, bu da insanları narahat edir. Yəni, müharibə vəziyyətində siz bilirsiniz ki, Ukraynada demək olar ki, bəlkə də 100 və əksər regionlarda 100% işsizlik böhranı yaranır. Yəni, iş yerləri bağlanır, zavodlar bağlanır, əksər zavodlar Rusiya tərəfindən dağıtılır. Bu da insanlarda narahatlıq yaranır. Bir də müharibənin gedişatı, müharibənin uzun sürməsi artıq insanlarda bir gərginliyi, bir qıcıq da yaradır. İstəyirlər ki, bu müharibə artıq bitsin, bir an öncə bitsin. Xüsusilə ciddi cəbhədən, siyasi hakimiyyətdən, cəbhədən ciddi nəticələr əldə edirlər. Bunu insanlarla söhbətdə istər müxtəlif yaşa biriklərdə, digər yerlərdə, müxtəlif təbəqənin insanlarla söhbət etdikdə bunu aydın istəyirmək olur. Aydın Mübariz, təşəkkür edirik bu informasiyaları üçün. Özünüzü qoruyun. Sizdən gələcək yeni məlumatları, yeni informasiyaları gözləyəcəyik. Əziz tamaşaçılar, Şərqi Avropa Bürosu üzrə müxbirimiz Mübariz Aslanov idi. Bir daha təşəkkürlərimizi bildiririk və təbii ki, müxtəlif ayrı-ayrı yerlərdən hazırladığı reportajları da həm Baku TV-nin gündəlik buraxılışlarından, efirlərindən, o cümlədən də sosial şəbəkə hesablarımızdan, YouTube kanalımızdan və s. izləyə
bilirsiniz. Biz isə dünya gündeminin ilə buraxılışımıza davam edirik. Rusiyadan Ukraynadan bir qədər danışdıq. Təklif edirəm ki, Gürcüstana səyahət eləyək. Gürcüstanda mədənçilərin etiraz aksiyaları günlərdir ki, davam edir. İmereti bölgəsinin Çiatura şəhərindən olan etirazçıların bir qismi artıq aksiyalarını paytaxt Tbilisi'də davam etdirirlər. Maaş artımı, eləcə də iş şəraitinin və təhlükəsliyin yaxşılaşdırılmasını tələb edən mədənçilər Mərkəzi Rustaveli prospektindəki parlament binasının qarşısında çadırlar qurublar. Bəli, etirazçılardan biri gözlərini, biri isə ağzını tikib. Bir qrup mədənçi isə günlərdir ki, aclıq aksiyası keçirir. İzləyək. Tələblərimiz dəyişməz olaraq qalır. Haqqımız olan əməyimizin qarşılığını versinlər. Maaşımızın 20% artırılmasını istəyirik. Gələcək nəsillərimizin sağlam ətraf mühitdə böyüməsi üçün Çiaturanın ekoloji olaraq təmiz şəhər olmasını istəyirik. Bugün mədənlərdə düzgün lazımi tələblərə cavab verəcək şəkildə işlər görülmədiyindən ekologiyaya ciddi fəsadlar törədilir. Onkoloji xəstəliklər isə baş alıb gedir. Bizim əmək hüquqlarımız qorunmalıdır. Bugün Çiaturalılar aclıq aksiyası keçirir. Gözlərini, ağızlarını tikirlər. Damarlarını kəsirlər, çünki onların hüquqları tapdalanır. Parlament qarşısında xatırlatmaq istəyirik ki, biz də insanıq və bizə də diqqət göstərilməlidir. Qeyd edeyim ki, aksiyalara paytaxt sakinləri, gənclər, eləcə də hüquq mühafizəçiləri də qoşulublar. Mədənçilərə dəstək nümayiş etdirmək üçün aksiyada iştirak edən vəkil Baya Patareya Baku TV-yə verdiyi müsahibəsində bu etirazın tamamilə haqlı olduğunu bildirib. İzləyək. Mədənçilər artıq 14-cü gündür ki, aclıq aksiyası keçirirlər. Onların tələbi yalnız maaşlarla bağlı deyil, ekologiyanın qorunması üçün də mübarizə aparırlar. Hazırda Çiaturada vəziyyət olduqca gərgindir. Manqanın əldə edilməsinin daha təhlükəsiz üsulları da mövcuddur. İşlərin hazırki qaydada davam etməsi insan sağlamlığı üçün təhlükəlidir. Bu baxımdan mədənçilərin etirazları tamamilə haqlıdır. Aksiya səbəbi ilə əraziyə çox sayda polis və hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub, havanın yağışlı keçməsinə baxmayaraq, etirazlar axşam saatlarında da davam edib. Xatırladım ki, Çiaturada Gürcüstanın ən böyük manqan mədənləri işçilərin etirazı səbəbi ilə fəaliyyətini dayandırıb. Belə. Fransadan çox məşhur, bərbirinizin yəqin ki, sosial şəbəkələrdə gördüyü video görüntülərə gəlin bir keçid eləyək. Görməyənləri varsa yenidən xatırladaq. Fransa prezidenti Emmanuel Macronun Rugby Ligası çempionu Tuluzanın oyunçuları ilə paltar dəyişmə otağındakı görüntüləri gündəm oldu. Sözü gedən görüntülərdə Macron oyunçularla birlikdə pivə içib. O, pivə şüşəsini başına qaldıraraq tək nəfəsdə 17 saniyəyə bütün pivəni içərək bunu bacardığını nümayiş etdirməyə çalışıb. Macronun bu hərəkəti Fransada təbii ki, bir mənalı qarşılanmayıb. Sosialist senator Laurence Rossignol Macronu tənqid eləyərək bunları deyib. Onun başında pivə var idi, o nəyi sübut etmək istəyir, əsli kişi olduğunu. Sosialist partiyasının parlament sözçüsü Arthur Delaporte isə prezident bunu etməməlidir deyə Macrona etirazını bildirib. Belə. Siz nə düşünürsünüz? Təbii ki, əgər bizi sosial şəbəkələrdən izləyirsinizsə, şərh hissəsində fikirlərinizi yaza bilərsiniz. Biz isə buraxılışımıza davam edirik. Türkiyədən xəbərimiz var. Türkiyənin keçmiş xarici işlər naziri. Hazırda millət vəkili olan Mövlud Çavuşoğlu doğulub boya başa çatdığı Antalya vilayətinin Söbüçimən yaylasına yollanıb. Çavuşoğlu səfər zamanı qeydə alınan görüntüləri Twitter səhifəsinə yerləşdirib. Əziz tamaşaçılar, hazırda ekranda görürsünüz. Sabiq nazir səfəri zamanı yerli cəmaatla görüşüb, göbələyi yığıb, yarpız toplayıb. Qeyd edeyim ki, Mövlud Çavuşoğlu yurduna böyük sevgisi ilə seçilən şəxslərdəndir. O, nazir olduğu vaxt da doğulduğu kəndə tez-tez gedir, bəzən məzuniyyətini orada keçirirdi. Baxaq, daha doğrusu baxırıq ekranda. Belə, əziz tamaşaçılar, həqiqətən də insan görür o təbiəti, gözəllikləri. Hər nə qədər bu belə desəm meqapolis həyatının içində itib batsaq da, şəhər həyatının maraqlı tərəfləri olsaq da, təbiətdən qopmuşuq deyə təbiət bizi cəlb eləyir özünə. Və istər-istəməz də o sakitliyi sevirik içdən içə. Belə, dünyanın digər nöqtələrinə səyahət eləyək və nələr baş verdiyini sürətli və qısa şəkildə dinləyək, ardınca yenidən studiyamızda olacağıq. Türkiyənin Milli Kəşfiyyat Təşkilatı xüsusi əməliyyat keçirib. Suriyanın şimalında gerçəkləşdirilən əməliyyat çərçivəsində PKK terror təşkilatının mavi kateqoriya üzrə axtarışda olan rəhbər şəxslərindən biri Rıdvan Uluqan zərərsizləşdirilib. Hazırda araşdırmalar davam etdirilir. Bildirilib ki, bundan sonra da oxşar əməliyyatlar keçiriləcək.
İranın Qonabad şəhərində yük maşını sürücüləri dizel yanacağının limitlə satılmasına etiraz ediblər. Azad İran Telegram kanalının məlumatına görə dizel satışı məntəqələri saatlarla növbə gözləyən maşınlara 50-100 litrdən artıq yanacaq satmır. Bu da yük daşımağa imkan vermir və sürücülər beləcə ailələrinə çörək apara bilmirlər. Amerika Birleşmiş Ştatları Mali'de hakimiyyəti ələ keçirən müvəqqəti hərbi hakimiyyətin BMT sülhməramlılarını ölkədən çıxarmaq qərarından narahatdır. Bu açıqlama ilə Birleşmiş Ştatların Dövlət Departamentinin nümayəndəsi Matthew Miller çıxış edib. O qeyd edib ki, bu qərar Mali xalqının təhlükəsizliyinə ciddi problem yaradacaq, həmçinin vətəndaş müharibəsinin davam etdiyi ölkədə humanitar böhrana səbəb olacaq. Britaniya Kralı 3. Charles Londondakı müqəddəs James Sarayında keçiriləcək Ukraynanın bərpasına dair konfransın iştirakçılarını qəbul edib. Charles Ukraynanın baş naziri Denis Şmıqal, Birləşmiş Ştatların dövlət katibi Anthony Blinken, Avropa Komissiyasının sədri Ursula von der Leyen və başqaları ilə görüşüb. İki gün davam edəcək konfransda Rusiya ilə müharibədən sonra Ukraynanın bərpası müzakirə olunacaq. Müqəddəs James Sarayında Denis Şmıqal, krala İlan Adasının azad edilməsinin xatirəsinə həsr edilən bürünc heykəlcik hədiyyə edib. Ötən il Almanya'da vəfat edən Papa 16. Benediktdən miras qalan xaç uğurlanıb. Hadisə Bavariya bölgəsində baş verib. Naməlum şəxslər Münhen yaxınlığındakı Traunstein rayonunda yerləşən Osvald qəsəbəsindəki kilsəyə daxil olaraq xaçı uğurlayıblar. Hadisə ilə bağlı araşdırma aparılır. Bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Salam Bakudasız. Dünya gündəmindən danışdıq. Buraxışımızda sıra gəldi çatdı. Ölkə gündəmini müzakirə etməyə əziz tamaşaçılar, dünəndən bəri cəmiyyətdə, bütün sosial şəbəkələrdə, Gədəbəyin Söyüdlü kəndində baş verənlər böyük rezonans doğurdu. Məsələ ilə əlaqədar Daxili İşlər Nazirliyindən açıqlama almışıq. Gəlin dinləyək. Həmin şəxslərə dəfələrlə xəbərdarlıq edilməsinə, izah edici söhbətlər aparılmasına baxmayaraq, onlar qeyd olunan əraziyə toplaşıblar. Onlar polisin qanuni tələblərinə qəsdən tabi olmayaraq, daşla, küt alətlərlə bir neçə fəhləyə xəsarət yetirib və polis əməkdaşlarına qarşı müqavimət göstərməyə cəhd ediblər. Görülmüş tədbirlərlə qanunsuz aksiyanın iştirakçıları ərazidən uzaqlaşdırılıblar. O ki qaldı video görüntülərdə polis əməkdaşının qadınlardan birinə göz yaşardıcı qaz tətbiq edilməsi ilə əlaqədar Daxili İşlər Nazirliyinin bir qrup əməkdaşı Gədəbəy rayonuna ezam olunub. Həmin fakt üzrə xidməti yoxlama aparılır. Xidməti yoxlamanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Belə həz tamaşaçılar, davam edirik. Deməli, Ağcabədi rayon icra hakimiyyətinin rəsmi saytında vətən müharibəsi şəhidlərinin fotolarının keyfiyyətsiz yerləşdirilməsi narazılığa səbəb olub. Şəkillərin uğursuz formada təqdim edilməsi sosial şəbəkələrdə tənqid edilib və bu addım vətəndaşlar tərəfindən bir mənalı qarşılanmayıb. Sözü gedən təqdimat şəhidlərə hörmətsizlik kimi qiymətləndirilib. Məsələni dəqiqləşdirmək üçün rayon icra hakimiyyəti ilə əlaqə saxlamışıq. Görək, nə cavab veriblər? İcra hakimiyyətinin saytlarda dəyişiklik plan oldu. Əvvəlki oyna sistemi idi. Ola bilsin ki, yüklənəndə effekti itər, ya nə bilim, başqa formatda düşər. Bu məsələyə biz bir də baxaq, aydınlaşdıraq, biz özümüzdə məsləhət edək, dəyişiklər şəkillər. Şəkil yüklənəndə biraz ola bilər ki, hə, effekti itər, bəzi şəkillərdə müəyyən, nə bilim, rənglər bir-birinə qarışmaq kimi belə proseslər var. Yəni, o biz bunu yəni düşünmürük ki, nəsə qəsdli şəkildə eləmişik. Bu bizim ölkəmizin şəhidləridir, bizim ona hörmətimiz sonsuzdur. Mütəmadi olaraq şəkillərə nəzarət olunur, sadəcə bu yəni hər gün nəzarət oluna bilmir də. İqamət çox sahəlidir, işlər də çoxdur. Yəni amma hər ay məlumatlar saytda yenilənir, hər ay dəyişikliklər ay sonunda olur. Yəni bu ay sonunda onsuz avtomatik buna baxılacaq. Sadəcə indi kimsə bir vətəndaşdır görüb sağ olsun. Bizim də borcumuzdur ki, onu düzəltmək. Bəli, icra hakimiyyətindən o da bildirildi ki, mübahisəli məsələ tezliklə həllini tapacaq və müvafiq tədbir görüləcək. Davam edirik. Əziz tamaşaçılar, bilirsiniz, artıq çimərlik mövsümü yavaş-yavaş açılır və yavaş-yavaş artıq insanlar çimərliklərə, dəniz kənarına getməyə başlayırlar və bununla bağlı artıq xəbərdarlıqlar da edilməyə başlayıb ki, hara getmək olar, gigiyenik cəhətdən hara daha təmizdir, hara getmək olmaz və ümumiyyətlə hara dəqiq olaraq qadağan edilib və təhlükəli hesab olunur. İndi, Gigiyena və Epidemioloji Mərkəzinin apardığı araşdırmalarla dəniz suyunun keyfiyyət göstəricilərinə uyğun olmayan çimərliklərdən biri də paytaxtın Şıxov qəsəbəsindəki çimərliyidir.
Qadağan olunmasına baxmayaraq çimərliyə insan da girir, it də. Bu məqamda bir sual yaranır. Eğer qaydalara məhəl qoyulmayacaqsa, qadağa niyə var? Veya bu vəziyyətə nəzarət niyə yoxdur? Məsələ ilə bağlı Gigiyena və Epidemiologiya Mərkəzindən bildirildi ki, monitoringdən sonra nəzarət, hüquq mühafizə orqanları və müvafiq icra qurumlarının səlahiyyətini verilib. Daxili İşlər Nazirliyi isə deyir ki, məsələyə cavabdı Fövqəladə Hallar Nazirliyidir. İzləyək. Biz yalnız təhlükəsizlik məsələlərinə cavab deyik. Yəni, əgər hər hansı bir şəxs suda boğulma təhlükəsi ilə üz-üzə qalırsa, biz onu xilas edirik, sahilə doğru çatdırırıq. Ancaq digər məsələlər bizim səlahiyyətlərimiz xaricindədir. Ərazi üzrə Səbail rayon icra hakimiyyətindən də sualımıza cavab verən tapılmadı. Görünən odur ki, problemi bir-birinin üstünə atan dövlət qurumları məsələnin necə həll olunacağını heç özləri də bilmir. Dəniz suyunun standart keyfiyyət normalarına uyğun olmaması isə insan sağlamlığı üçün ciddi təhlükədən xəbər verir. İzləyək. Mədə bağırsaq sistemi xəstəlikləri, xüsusən infeksiyon xəstəliklər və dəri xəstəliklərinin ortaya çıxması. Mədə bağırsaq sisteminə daxil olmuş çimərliklərdəki çirkli sular vasitəsilə mikroorqanizmlər çox vaxtı müalicəyə çox pis tabi olurlar. Niyə görə? Bilavasitə duzlu və şoran suda istifadə yaşadıqlarına görə onların rezistentliyi çox olur. Müalicəsi zamanı tətbiq olunan da daha çox dərman maddələrinə ehtiyac olur. Bəli, ərazidə məlumatlandırıcı xarakterli lövhələr olsa da görünür ki, bəziləri üçün o qədər də əhəmiyyətli deyil. Amma nəzərə almaq lazımdır ki, ilk növbədə insan özü sağlamlığının qeydinə qalmalıdır. Əks halda yaranacaq təhlükə həyatınız bahasına başa gələ bilər. Belə, əziz tamaşaçılar, təbii ki, özümüz öz qeydimizdə qalaq, nə olsun nəzarət yoxdur. Özümüz bilək ki, daha təmiz yerlərdə çimərliklərdən istifadə etmək olar. Yeri gəlmişkən, əziz tamaşaçılar, Bakı Havalimanında ötən gecədən etibarən bir gərginlik hökm sürür. Bakıdan Naxçıvana uçmağa çalışan vətəndaşların məlumatına görə, gecə reyslərinin Naxçıvanda hava şəraitinin yaxşı olmaması səbəbindən təxirə salınmasına görə, yüzlərlə sərnişin gecəni havalimanında keçirib. Məlumata görə Naxçıvana bir neçə reys gecikir. Yüzlərlə sərnişin aeroportda gözləyir. İzləyək. Həmçinin əsas problemlərdən biri, yəni sərnişinlərin ən çox şikayət etdiyi məsələlərdən biri sərnişinlər bilet tapmaqda çətinlik çəkirlər. Bununla bağlı Azalın rəsmisi Nərmin Xəlilova məsələ ilə bağlı Baku TV-yə açıqlama verdi. İzləyək. Azərbaycanın milli aviadaşıyıcısı hazırda Bakı ilə Naxçıvan arasında reislərə sərnişinlərin bütün tələbatını ödəyir. Tam əminliklə bildiririk ki, hazırki dövrdə bu istiqamətdə heç bir sərnişin aviabiletsiz qalmayıb. Belə olduğu təqdirdə isə sərnişinlərdən dərhal Azalın call center ət işarəsi Azal az elektron ünvanına müraciət etmələrini xahiş edirik. Bakı-Naxçıvan-Bakı marşrutu üzrə səyahət etməyi planlaşdıran bütün sərnişinlər aviabiletlə təmin olunacaqlar. Aviadaşımalar mövsümündə yüksək tələbatı nəzərə alaraq aviaşirkət tərəfindən bu istiqamətdə hər gün 8-10 uçuş yerinə getirilir və gündəlik 2000-ə yaxın sərnişin daşınır. Hazırda sərnişinlər bu istiqamətdə aviabiletləri həm onlayn, həm də aviaşirkətin rəsmi kassalarında rəsmiləşdirə bilirlər. Lakin mövcud narahatlığı nəzərə alaraq yaxın zamanda biletlərin satışı aviaşirkətin rəsmi Azal az sayt üzərindən tam onlayn şəkildə həyata keçiriləcək. Onlayn satışa keçidin dəqiq vaxtı ictimaiyyətə açıqlanacaq. Bir daha xatırlatmaq istəyirəm ki, hazırda aviabiletlərin dəyəri Bakı-Naxçıvan və Naxçıvan-Bakı istiqamətləri üzrə Azərbaycan vətəndaşları üçün 60 manat, xarici vətəndaşları üçün isə 70 manatdır. Xüsusi kateqoriyadan olan şəxslərə isə 10 manat məbləğində güzəşt tətbiq olunur. Sərnişinlərdən mümkün fırıldaqçılıq hallarının qarşısını almaq üçün diqqətli olmalarını xahiş edirik. Belə əziz tamaşaçılar, salam Bakudaydız. Bugünlük bu qədər dünya və ölkə gündəmindən danışdıq. Davamını isə Bakı News-dan almağa davam edirsiniz. Ümumiyyətlə, hadisələrdən və xəbərlərdən bir xəbər olmamaq üçün gözünüz və diqqətiniz Baku TV-də olsun. Sağ olun, xəbərlə qalın.